Salam, kanalıma xoş gəlmisiniz. Bugün sizinlə lobyalı, narlı payız salatı hazırlayacağıq. Lazım olan ərzaqlar: nar, lobya, soğan, qırmızı soğan, göyərti, qoz da biz qozdan istifadə edəcəyik, toyuğun sinə əti, sirkə, bir də yağ. Qırmızı soğanı halqa-halqa doğrayıb əvvəlcə qaynar suya 10 saniyədən sonra soyuq suya çıxarıb soyuq suya soyudurub sirkə tökülür üzərinə. Sirkədə marinad edirik. Daha sonra böyük bir qaba ərzaqları əlavə edib qarışdırırıq. Üzərinə sirkə, yağı, duz, istiot əlavə edib yaxşıca qarışdırırıq. Bu salatda soğan, lobya və qozun uyumu çox ləzzətli alınır. Buyurun siz də hazırlayın, nuş edin. Ağız dadınız heç vaxt pozulmasın.